Biz o yansılar deyirik ki, bizim davamız sistemlədir. Bizim hədəfimiz sistemdir. Bizim hədəfimiz fərdlər deyil. Çünki bu sistem əgər dəyişməsə, indiki mexanizm dəyişməsə, bu mexanizmdə ən demokratik insan belə hakimiyyətə gəlsə, diktator olacaq. Ən demokratik insan hakimiyyətə gəlsə bu sistemdə o diktator olacaq. Çünki institutlar elə qurulub ki, elə formalaşdırılıb ki, həmin insan bunu etməyə məcburdur. Gəlin mən bunu dəfələrlə mən bu misalını gətirmişəm. İnstitutlar deyəndə biz evimizin içindəki divarları nəzərdə tutaq. Sən evin içində qonaq otağından mətbəxə getmək üçün divarlar səni məcbur edir ki, sən bu istiqamətə gedəsən. Sən istədiyin kimi öz evində istədiyin kimi sən qonaq otağından və ya yataq otağından mətbəxə gedə bilmirsən. Sənin fəaliyyətini, sənin davranışını divarlar məhdudlaşdırır. Baxın, institutlar da bu cür insanın davranışını məhdudlaşdırır. Sən kim olursan ol, nə qədər demokrat olursan ol, fərqi yoxdur. Bu sistem dəyişmədikcə hakimiyyətə kim gələcəksə, həmin insan diktator olacaq. Bunu biz nə zaman anlayarıq? Nə zaman biz bunu başa düşərik? Heydər Əliyevin diktator olduğunu biz neçə ildən sonra başa düşdük? 20 ildən sonra. 20 il bundan qabaq kimsə Heydər Əliyev haqqında neqativ bir söz deyə bilərdi. O insanın gözünü çıxardardılar Azərbaycanda. Bax, kim gələcəksə hakimiyyətə, indiki sistemdən kim hakimiyyətə gələcəksə, həmin insan diktatora çevriləcək. Biz bunu 20 ildən sonra görərik. İldən sonra biz bunun fərqinə vararıq.